Azərbaycan Respublikasının silahlı qüvvələri ölkəmizin ərazi bütövlüyünün təmin edilməsi, Ermənistan Respublikası tərəfindən işğal olunmuş ərazilərin azad edilməsi uğrunda aparılan döyüşlərdə əsl qəhrəmanlıq nümunəsi misilsiz şücaət və rəşadət göstərdilər. Xalqımızın bir sıra igid övladları işğalçı düşmənə qarşı həyata keçirilən əməliyyatlar zamanı şəhid oldular, sağlamlıqlarını itirdilər. Azərbaycan Respublikasının hərbi qulluqçularının və şəhid ailələrin sosial müdafiəsi və onların rifahının yaxşılaşdırılması daim dövlət siyasətinin əsas tərkib hissəsi olub. Bu istiqamətdə geniş dövlət dəstəyi mexanizmləri formalaşdırılıb, onlar hər tərəfli dövlət qayğısı ilə də əhatə olunublar. Bu məqsəd ilə də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid olanların ailələrinin təminatına dəstək fondunun yaşadın yaradılması haqqında fərman imzalayıb. Fondun vəsadətinin sərəncamçısı Azərbaycan Respublikasının prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinə həvalə olunub. Hazırda Azərbaycan Respublikasının prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev ilə Yaşad Fondu haqqında danışacağıq. Xoş gördük Ülvi müəllim. Bugün əslində bizim silahlı qüvvələrimizin ordusunda iştirak edən bizim həm yaralananlarımızın, həm şəhid olan şəhid ailələrimizin sosial təminatı ilə bağlı çox önəmli bir qərar qəbul olundu. Yaşad fondu yaradıldı və bu fondun sərəncamı da məhz sizin idarəyə həvalə olundu. İstəyirəm ilk öncə, təbii ki, digər müddəalarla da bağlı söhbət edəcəyik. İlk öncə bu fond haqqında biraz məlumat verərdi zəhmət olmasa. Əlbəttə. Cənab Prezidentin imzaladığı fərmanla əslində onun preambulasında bu fondun yaradılma məqsədi də göstərilibdir. Bilirsiniz, dövlətin sosial təminat, sosial müdafiə siyasəti var. Xüsusilə də müharibə qəhrəmanlarının, şəhidlərimizin, əlillərimizin və müharibə veteranlarımızın sosial müdafiəsinin gücləndirilməsi ilə bağlı çox ciddi dövlət proqramları, sosial paketlər deməli, icra olunur, hazırda davam etməkdədir. Xüsusilə də son illər bu sahədə çox ciddi şəffaf platformalar sistemlər yaradılıbdır. Bununla belə ayrı-ayrı vətəndaşlardan, vətəndaş cəmiyyəti institutlarından yəqin hamımız da şahidi olmuşduq. Belə bir təkliflər gəlirdi ki, bir ümumi mərkəzləşdirilmiş bir yardım sistem olsaydı, vətəndaşlar da o şəhid ailələrimizə və digər yaralılarımızın ailələrinə dəstək göstərməsi təşəbbüsləri var idi. Və bütün bunları nəzərə alaraq bu sahədə, yəni insanlarımızın istər ölkə daxilində, istər ölkə xaricində, iş adamların, sahibkarların, sıravi vətəndaşların yardım etmək istəyənlər, yardım sevərlər üçün bir mərkəzləşdirilmiş, şəffaf və hesabatlılığı olan bir platforma yaradılsın. Sırf Yaşad fondu da bu məqsədlə yaranıbdır. Bu fondun qısa müddətində elektron portalını biz istifadəyə verəcəyik. Hansı ki, orada iyanə edən hər bir şəxs iyanə etdiyi məbləğin hara necə xərcləndiyini şəffaf şəkildə izləyə biləcək, görə biləcək. Eyni zamanda da indi belə hallar oldu ki, müəyyən ailə barəsində hansısa təşəbbüslə o ailə tanınırdı, ona yardım edilirdi. Digər ailə diqqətdən kənar qala bilərdi, yəni nəzər olaraq. Amma burada biz çalışacağıq ki, elə buradan fürsətdən istifadə edib bildirmək istəyirəm o ailələrə. Biz asan könüllüləri hər bir rayonda o ailələrin qapısına gedəcək. Yəni onların harasa asana gəlməyinə, harasa müraciət etməyinə ehtiyac yoxdur. Onların qapısına gedəcək, ehtiyaclarını müəyyənləşdirəcək. Sistemə, bu Yaşad fondunun sisteminə, portalına daxil edəcək və iyanə edən də izləyə biləcək ki, o fondun vəsaiti xara, hansı ailəyə, hansı məqsəd üçün istifadə olunur. Yəni, belə bir vahid bir sistem yaradılacaqdır. Əslində, bu çox önəmlidir doğrudan da. Biz də görürdük mütəmadi olaraq sosial şəbəkələrdə hansısa
qazilərimizə daha çox qayğı göstərilirdi? Hansıları isə biraz kənarda qalıb? Çünki hələ də kimlərin yaralandığını, ad familiya olaraq, soyad olaraq daha yaxşı bilmirik. Əslində bu şəffaflıq çox gözəldir. Ümumiyyətlə buna nəzarət necə olacaq? Onların tapılması, bu sistem sizdə necə qurulacaq? Deməli, bu 27 sentyabr, 10 noyabr tarixlərində, yəni bu il, bu 2-ci Qarabağ vətən müharibəsində şəhid olan və yaralananların ailələrinin hər birini biz ziyarət edəcəyik, onların ehtiyaclarını müəyyənləşdirəcəyik. Amma bu fond təkcə bu müharibədə, bu sonuncu müharibədə iştirak edənlərə aid deyil, bütün qazilərimizə və şəhid ailələrimizə aiddir. Yəni o daha əvvəllər o statusu almış şəxslər isə biz indi elektron platformanı yaxın 2 həftə ərzində tam formalaşdıracağıq. Ora elektron müraciət etməklə öz ehtiyaclarını bildirə biləcək. Yəni fikrimi anlada bilirəmmi? Çünki olan deməli indi bilirsiniz şəhid olanlar, itkin düşənlər və hal-hazırda müalicə alan yaralıların ümumi sayı 4128 nəfərdir. İndi bu ola bilər. Hər gün arta bilir. Bilirsiniz orada işğaldan azad olmuş ərazilərdə mina partlayışı olur və s. olur. Bu ola bilər. Və bir də yaralanıb təxris olunanlar var. Artıq sağalıblar, təxris olunublar və yaxud da xidmətə geri qayıdıblar. Bir də o şəxslər var. Onların hamısının bazası idadiyyatı qurumlardan götürüləcək və işçi qrupları yaradılacaq hər bir rayon üzrə və onların evinə gedib bütün ehtiyacları qiymətləndiriləcək və sistem vasitəsilə vətəndaşlarımıza iyanə edən şəxslərə bildiriləcək. Burada digərləri isə, digər, yəni 90-cı illərdən bu tərəfə status almış bizim şəhidlərimizin ailələri, qazilərimiz, Qarabağ ailələrimiz, onlar isə onlara bir müddət xahiş edərdim ki, bu sistem işə düşənə qədər gözləsinlər, sonra müraciətlərini, artıq onların müraciətlərini biz daxil edəcəyik, qəbul edəcəyik. Yəni, doğru anladım da, birinci vətən müharibəmizdə yox, birinci Qarabağ müharibəsi yox. Ondan öncəki müharibədə iştirak edən və əlillik və yaxud da şəhidlik statusu alan insanlar da sizin fonda müraciət edərək öz problemlərini bölüşə biləcəklər. Təbii, təbii. Bu bir mənalıdır. Ali Başkomandan dövlət ümumiyyətlə heç bir halda şəhidlərimizi, qazilərimizi illərə, hansı hadisələrə bölmür. Bölməzdə. Yəni bu fondun da deməli təyinatı bütün şəhidlərimizə, qazilərimizə aiddir. Sadəcə olaraq müraciətin qəbulunu biz iki hissəyə bölmüşük. İndiki müharibədə onların müraciətlərini biz özümüz gedib daxil alacağıq evlərindən nəyə görə? Çünki hal-hazırda onların əksəriyyəti hələ əlillik statusu almayıbdır, şəhid statusu almayıbdır. Yəni bu hüquqi prosedurdur, bir neçə müddət çəkə bilər. Biz onu gözləməyəcəyik, özümüz ASAN-ın əməkdaşları və könüllərdən ibarət işçi qruplar özləri hər birinin qapısına gedərək onların məlumatlarını dolduracaqlar sistemə. Digərlərimiz isə, bunlar əvvəlki olanlar isə onların artıq statusu var. Onların bir rəsmi əlillik statusu var, şəhid əlillik statusu var. Onlar üçün daha rahat olacaq, sonradan müraciət edə biləcəklər. Nəzarətlə bağlı isə, bilirsiniz, həm də fondun himayəçilik şurası yaranıbdır, Cənab Prezident Sərəncamı ilə 11 nəfərli şura. Bu şuranın əsas fəaliyyəti fondun vəsaitinin formalaşdırılmasına və xərclənməsinə nəzarətə həyata keçirməkdir. Bununla belə biz elə bir sistem indi hazırlayırıq ki, hər bir Azərbaycan vətəndaşı, hər bir xaricdə yaşayan soydaşımız sistemə daxil olub bütün hesabatları görə bilsin. Yəni gəlirlərini, xərclərini, xərc istiqamətlərini və s. Xüsusilə də iyanə edən şəxslər üçün xüsusi kabinet yaradılacaq. Hər bir şəxs iyanə etdiyi, yardım etdiyi məbləğin hara necə xərcləndiyini görə biləcək. Yəni, belə deyək, bu fondun nəzarətçisi 10 milyonluq Azərbaycan xalqıdır. Ümumi soydaşlarımızdan götürsək, 50 milyonluq Azərbaycan xalqıdır. Hər kəs bunu sistemə, fonda, fondun fəaliyyətini nəzarət edə biləcəkdir.
Çox gözəl. Ülvi Məmmələ, sizin sözünüzə qüvvət, xarici ölkələrdə yaşayan soydaşlarımız da bu fonda ianə edə biləcəklər dediniz. Çünki doğrudan da mən özüm də xaricdə yaşayan bir azərbaycanlı olaraq vaxtaşırı burada proseslər baş verəndə, oradakı azərbaycanlılarımızın yardım yığdıqlarını, buradakı şəhid ailələrinə və yaxud da yaralılara, itkin düşənlərə, ümumilikdə Azərbaycana kömək etmək istədiklərini hər dəfə şahid olmuşam və ən böyük problem həmişə o olub ki, pullar yığılandan sonra burada ona kim nəzarət eləyəcək, hər hansı bir insanın tapılması, o pulun ona göndərilməsi, daha sonra həmin adamın o pulu hansısa bir insanlar arasında bölüşdürərkən şəkillərini çəkib göndərirdi ki, baxın, doğrudan da çatdı. Bilirsiniz, bu həmişə insanlar arasında problematik bir məqam olub. Əslində, bu cür şəffaf fondun yaradılması çox gözəl oldu. İstəyirəm, buna da xaricdə yaşayan azərbaycanlılar da çox rahat şəkildə bura girib, dediyiniz kimi yəqin ki, öz ianələrinin hara getdiyini, necə xərcləndiyini görəcəklər. Buna da aydınlıq gətirərdi zəhmət olmasa. Bəli, təbii. Burada istənilən soydaşımız, xaricdə yaşayan şəxslər, diaspora bu fonda vəsait ianə edə bilər və ianəsindən sonra da nəzarət edə biləcəkdir. Ümumiyyətlə, bu bilirsiniz, bir sosial təşəbbüs idi. Biz yəni, hiss olunurdu ki, insanlar, istər xaricdə yaşayanlar, istər ölkə daxilində yaşayanlar necəsə bu ailələrə dəstək olmaq, necəsə tövbə vermək istəyirlər. Amma bunun pərakəndə formada edəndə effektivliyi də azalır. Sonra bundan sui-istifadə halları da yarana bilir. Bir yaxınlarda məlumat çıxdı, gördünüz. İnsanlar bu həssasiyyətindən istifadə edib, dələduzluq edirlər və s. Amma bu cür fon, bu vətəndaşların fondudur. Mən bildirmək istəyirəm ki, bu bir mənalı olaraq vətəndaşların fondudur. Onlar dəstək, yardım etmək istəyəcəklərsə, fond işləyəcək. Və bizim üzərimizə düşən fondun xərclərinin şəffaflığını təmin etməkdir. Ki, biz də bunu maksimum dərəcədə, bu bizim üçün çox ciddi məsələdir. Bu böyük, birincisi qeyd etmək istəyirəm ki, böyük etimaddır. Cənab Prezident tərəfindən asan xidmətə tapşırıldı. Bunun səbəbində onun üçün olmaq. Eyni zamanda həm də böyük bir məsuliyyətdir. Məsuliyyətdir, amma şərəflidir. Şərəfli bir işdir və biz burada əlimizdən gələn edəcəyik ki, heç bir şübhə yeri qalmasın, hər kəs çox rahat izləyə bilsin bütün xərclərimizi və gəlirləri, fondu. Və eyni zamanda məhdudiyyət də yoxdur. Yəni, istər ölkə daxilində, istər ölkə xaricində istənilən vətəndaşımız buraya vəsait ödəyə bilər. Bir də siz bayaq qeyd etdiniz, dediniz ki, şəxsi kabinetlər yaradılacaq orada hər kəsin. O necə, o sistem necə idarə olunacaq, necə o baş verəcək? Ona da kiçik bir aydınlıq gətirsəniz, sevinərdim. Yəni, ianə etmək istəyən şəxs burada iki cür ola bilir. Bəzi şəxslər ümumiyyətlə kimliyini bildirmək istəmir ianə edərkən, bəziləri isə bildirir. Kim əgər ianə edən şəxsin öz istəyi ilə, öz razılığı ilə onun şəxsi kabineti yaradılır. Yəni, onun fərdi məlumatları alınır və onun üçün bir kabinet yaradılır. Və o şəxslər, misal üçün, deyirəm, 100 manat, 500 manat, 1000 manat, 1 milyon manat fərqi yoxdur. Vəsait ödəyibdir fonda və o kabinetinə daxil olub, o vəsaitin hara xərcləndiyini izləyə bilir. Görə bilir ki, bu vəsait kimə, hara, necə xərcləndi. Yəni, bu cür. Yəni, edərkən avtomatik o kabinet formalaşacaq. Bəs xaricdən pullar köçürüləndə hər hansı bir problemlər yaranmayacaq? Çünki fərqli valyutadan pullar köçürüləcək fondun hesabına. Onunla bağlı hər hansı bir sistem formalaşıb, yoxsa? Fondun bir neçə valyutada hesabı açılıbdır. Bir neçə valyutada hesabı açılıbdır. Hər kəs öz yaşadığı ölkənin valyutasına uyğun həmin hesablara pul köçürə biləcək və elə bir ciddi məhdudiyyət və hüquqi əngəl yoxdur bu sahədə, yəni problem olmayacaq. Cənab Prezident yaradıb bu fondu, fondun adı Yaşad fondudur. Necə ki, şəhidlərimiz, qazilərimiz öz canları, qanları bahasına bugün bizi yaşadırlarsa, biz də onların adlarını və yadigarlarını yaşatmağa borçluyuq. Dövlət tərəfindən həmin ailələrə hər cür dəstək göstəriləcəkdir, bir mənalı göstərilir də.
Bu fond sırf vətəndaşların, yardım etmək istəyən vətəndaşların, əlavə dəstək göstərmək istəyən vətəndaşlar üçün yaradılıbdır. Onları, yəni bu yardımsevərləri mən dəvət edirəm fonda vəsaitlərini yatırsınlar və biz də paralel olaraq da deməli o ailələrə əlavə dəstək proqramlarını həyata keçirək. Təşəkkür edirəm Ülvi müəllim. Ətraflı məlumat üçün sizə də minnətdarlığımı bildirmək istəyirəm ki, bu gözəl təşəbbüsdə öncülük edəcəksiniz. Təşəkkür edirəm, minnətdaram. Sağ olun, siz sağ olun, çox sağ olun. Sağ olun. Bugün Azərbaycanda 2783 şəhidimiz və 10 milyon ağlayan gözümüz var. Qazilərimizə və şəhidlərimizə 30 illik həsrəti borcluyuq. Əgər bugün 30 ildən sonra o müqəddəs torpaqlara ayaq basacağıqsa, məhz onların sahəsində olacaq bu. O borcu yerinə yetirmək istəyirsinizsə, Yaşad fonduna ianə edərək o fondu yaşadaq. Çünki Yaşad fondu yaşadıqca şəhidlərimizə və qazilərimizə dövlət təminatı və onların sosial rifahına yardım da olacaq. O fondu yaşadaq ki, şəhidlərimizin ruhu qarşısında borcumuzdan çıxaq. Hələlik.